Türkiyənin xarici işlər naziri Hakan Fidan İran'da səfərdədir. Bu gün o Tehran'da İranlı həmkarı Hüseyn Əmir Abdullayyanla görüşüb. Görüşdən sonra keçirilən mətbuat konfransında çıxış edən Hakan Fidan məsuliyyətli qonşuluq münasibətlərinin sülh və sabitlik üçün vacib olduğunu vurğulayıb. Biz qarşılıqlı məsələləri dialoq yolu ilə həll etmək istəyirik. Yunanın PKK-nın Suriyadan təmizlənməsi üçün bizimlə işləməsi vacibdir, məsələləri Suriya və Rusiyanın iştiraki ilə dördlü formatda müzakirə edirik deyə Nazir əlavə edib qeyd edir ki, Nazirlərin iki tərəfli münasibətlərlə yanaşı bir sıra regional və beynəlxalq məsələlərlə bağlı müzakirə apardığı da bildirilib.